Hələ əsrlər bundan əvvəl adi məktubun lazım yerə çatdırılması üçün göyərçin, çaparlar vasitəçi olurdusa, uzun illər sonra dövr dəyişdikcə, texnologiyalar inkişaf etdikcə bunu telefon, poçt və digər vasitələr əvəz etdi. Bugün isə artıq bütün bunlar rabitə və informasiya texnologiyalarının inkişafı nəticəsində daha asan başa gəlir. Belə ki, uzaq məsafədə ayrı-ayrı ölkələrdə yaşayan insanlar belə bir-biri ilə mobil telefon və ya internetlə, hətta görüntülü, yəni Skype-la əlaqə saxlaya bilirlər. Bu, əlbəttə ki, rabitə və informasiya texnologiyalarının inkişafının göstəricisidir. Lənkəran Telekommunikasiya Qovşağının IT üzrə mütəxəssisi Bəxtiyar Qulamovun sözlərinə görə, bütün ölkədə olduğu kimi Lənkəranda da internet istifadəçilərinin sayı günü-gündən artır. Lənkəran rayonunda 8000-ə yaxın geniş zolaqlı internetdən istifadə edən abunəçimiz var. Dial-up istifadəçilərimiz gündən-günə azalır. Yəni, əvvəlkilərə nisbətən bizim 500-600 nəfər dial-up istifadəçimiz olubsa, bu indi çox cüzi bir rəqəmə düşüb. Haradasa ümumi bütün Lənkəran ərazisini götürsək xidmət ərazini, 200 nəfərə yaxın dial-updan istifadə edən abunəçimiz var. Lənkəran rayonunda 9 providerin olduğunu deyən müsahibimiz, istifadəçilərin internetdən daha rahat yararlanması üçün bu sahədə işlərin davam etdiyini bildirdi. İnternetin daha da yaxşılaşdırılması üçün bizim baş idarə tərəfindən zonalarda mərkəzi serverlər quraşdırılacaq ki, yəni hər bir zona o serverin üzərindən interneti qidalandırsın ki, sürətin çox olması, normal işləməsi, ondan başqa mütəmadi yerli telefon ATS-lərində avadanlıqlar dəyişilir, switchlər dəyişilir ki, bunlar da abunətlərimizin normal internetlə xidmət göstərməsi üçün köməkliyi göstərir. Qeyd edək ki, ölkəmizdə ilk telefon xətti 1881-ci ildə Bakıda Nobel Qardaşları Cəmiyyəti tərəfindən çəkilib. Bu il həmin tarix hadisənin 132-ci ili tamam olur. Nurani Tərlanqızı, Vüsal Yaqubov, Lənkəran.